Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində avtomobildən qızıl zəyinə əşyalar oğurlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, aparılan araşdırmalarla müəyyən edilib ki, Şəmkir rayon sakini İntiqam Yusifov Şəmkir rayonundan Bakıya gedərkən əyləşdiyi taksidən 57 qram çəkidə müxtəlif növ qızıl zəyinə əşyaları oğurlayıb. Bakı şəhərinə gedirdim, Şəmkirin quruuğundan maşını götürdüm, Mercedes ondan getdik Bakı şəhərinə gedirik Kürdəmirdə də dayandıq çörək yeməyə. Çörək yeməyə düşəndə mənim üstündə pul yox idi. Kafeyə düşmədiyimə görə maşında qaldım. Siqaret çəkmək istədim. Siqaret çəkəndə dedim bəkcis maşını yandıran oluq. Yandıran elə o fikirdən yandırana baxanda gördüm orada torba nəsə əlimə deyildi. Skorsun yandaydı. O da qızılı imiş sandım. Qızılı götürdüm tulum içimə. Cimə qoydum getdik cəhli, Bakıda mən düşdüm. Bakı şəhərinə düşdüm, qaldım evdə. Saqız Qızıl Tuşanlıq əsərlə məbədə verməcəmdir. Əcəm rayonundadır. Qızılı satdım, pulunu götürdüm 2100 manata satmışam. Satdım, Bakıdan getmir, intiqardan qəlibən qruplardan maşın götürdüm. İntiqam Yusifov müştərək qismində iştirak etdiyi avtomobildə baş şəhərinə gedərkən sürücünün diqqətsiliyindən istifadə edərək avtomobildən ümmi çəkdi 57 qram olan müxtəlif qızıl zərgərlərini oğurlamış, daha sonra baş şəhərində müxtəlif yerlərdə satmışdır. Şübhəli şəxs saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırma aparılır.